Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın. İlk öncə məlumat verək, mədəaltı vəzi harada yerləşir. Mədəaltı vəzi, yəni pankreas, onurğanın bel nahiyəsində, qarın boşluğunda, mədənin arxasında, 12 barmaq bağırsaq ilə dalaq arasında yerləşən bir vəzidir. Bu vəzi həm hormon, həm də ferment ifraz edən vəzidir. Bildiyimiz kimi, ən mühüm hormon insulindir ki, insulin qanda çatışmadıqda şəkərli diabet mübadiləsi pozulur və qanda şəkər meydana çıxır. Pankreatit nədir? Pankreatit mədəaltı vəzinin iltihabı xəstəliyidir və pankreatitlər özləri də iki yerə bölünürlər, kəskin pankreatitlər və xroniki pankreatitlər. Kəskin pankreatitlər mədəaltı vəzin fermentativ autoliz prosesi nəticəsində ödem və nekrozun yaranması ilə gedən və ikinci infeksiyanın qoşula bilməsi ilə gedən bir prosesdir. Kəskin pankreatitlərdə ağrılar kəskin şəkildə özünü biruzə verir. Daha çox epiqastral ağrılar, sol qabırğa alt nahiyada ağrılar, ürək bulanma, qusma və bu xəstələrdə qusma baş versə belə xəstələr yəni bundan sonra rahatlıq tapmırlar. Temperaturun qalxması, çox xəstələrdə temperatur da özünü biruzə verir. Bu simptomlarla özünü göstərirlər. 90-95% hallarda bu pankreatit, kəskin pankreatit baş verən xəstələrdə medikamentoz müalicə ilə 24-48 saat sonra, yəni xəstəliyi sakitləşdirilmiş vəziyyətə gətirib çıxarmaq olur. 5-10% hallarda isə pankreasın nekrozuna çevirə bilər. Xroniki pankreatitlərdə isə kəskin pankreatitlərdən fərqli olaraq iltihab geri dönən deyil. Yəni iltihab get-gedə yayılaraq həm vəzin özündə dəyişikliklərə gətirib çıxarda bilər. Yəni vəzin ölçüsünün kiçilməsinə, sərtləşməsinə və pankreas kanalının axarlarının genişlənməsinə gətirib çıxardı. Və pankreasın özünün mədəaltı vəzinin özündə fibroz dəyişikliyə gətirib çıxardır. Və xroniki pankreatit xəstələrdə kəskindən fərqli olaraq əlamətlər yenə də kəskin şəkildə özünü biruzə vermir. Pankreatitlərin yaranmasında ümumi statistikaya görə 40-70% düşür öd daşı xəstəliyin hesabına, 25-30% isə spirtli içkilərin alkoqolun hesabına düşür. Digər risk faktorları içərisində isə bəzi dərmanların, qeyri-steroidlərin öz başına qəbulu, kortikosteroidlərin qəbulu, od disfinkterinin daralması, genetik hiperlipidemiya, qanda kalsiy və trigliseridlərin yüksəlməsi xəstəliyi yaradan səbəblər içərisindədir. Xəstəliyin diaqnostikası əsasən qanda mədəaltı vəzinin fermentlərinin yüksəlməsi, yəni amilaza və lipazanın 3-5 dəfə yüksəlməsi və ultrasəs müayinəsinə əsasən qoyulur. Bəzən isə xəstədə o qədər güclü meteorizm köp olur ki, ultrasəs müayinəsi informativ məlumat vermir. Bu zaman xəstəliyin baş vermə ağırlaşmasını və digər orqanlara təsirini bilməkdən ötürü qapalı müayinələr, yəni kompüter tomoqrafiyası MRT-dən istifadə olunur. Kəskin pankreatitlərdə amilaza proses baş verəndən 3-5 saat sonra, yəni özünü göstərməyə başlayır, yəni amilazanın səviyyəsi qalxır və xəstəlik sönəndə, yəni sakitləşdikdə amilaza öz normasına qayıda bilir. Lakin lipaza isə amilazadan daha spesifik test olsa belə qalxması və xəstənin qanında yüksəlməsi və enməsi bir qədər gec olur. Pankreatitli xəstələrdə digər bir simptom vardır ki, belə xəstələrdə xroniki pankreat xəstələrində qarnın yan nahiyələrində və göbəyin üst nahiyəsində rəng dəyişimi, ekimoz müşahidə olunur ki, bunun da ortaya çıxması 24-48 saat sonra, yəni bu simptom ortaya çıxa bilər və bu aorta anevrizmaları xəstələrdə və hamiləlikdə bu simptom özünü göstərə bilər. Pankreatit xəstələrinin müalicəsinə gəldikdə isə bu xəstələrdə ilk növbədə ağızdan qida kəsilməlidir və mədə möhtəviyyatı burundan zond salınaraq nazoqastral zond vasitəsilə xaric olunmalıdır. Və kəskin pankreatitlərdə bu acılıq əgər kəskin şəkildə özünü göstərirsə bir neçə gün, yəni yüngül gedişlidirsə bir neçə gün, ağır gedişlidirsə bir neçə həftəyə qədər uzana bilər. Və daha sonra isə bu xəstələrdə vena daxili infuziya ilə xüsusi məhlullar yedirilir acılıq vaxtı və əsas burada bizim məqsədimiz susuzlaşma, intoksikasiya və damar çatışmazlığı ilə mübarizə aparmaqdır. Bunu da qeyd edək ki, əgər xəstələrdə tıxanma sarılığı varsa, yəni xəstədə sarılıq müşahidə olunursa, bu zaman endoskopik, retroqrad, xolangiopankreatografiya aparmaq məsləhətdir. Və xəstələrdə bu simptomlar uzun müddətli baş verərsə, yəni bu simptomları xəstələr özlərində müşahidə edərlərsə, həkimə dərhal müraciət etmələri məsləhətdir. Çünki ağırlaşmaları mədəaltı vəzinin absesinə, xərçənginə və şəkərli diabetə gətirib çıxarır. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.